Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala imamil mursalin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'du. Esselamu aleyküm ve rahmetullahi ve berekat. Yeni Həmbəli Əhl-i Sünnət Meyzanında adlı elmi rəddiyələrimizə davam edirik. Bugünkü rəddiyəmiz rəddiyədən daha çox biraz nəsihət xarakterli olacaq. Və bu nəsihət əsas olaraq Yeni Həmbəlilərin izləyicilərinə yönəlik bir nəsihətdir. Şək yoxdur ki, bu bütün kəsləri əhatə eləyir. İstər Maturidi olsun, istər Əşəri olsun, istər Yeni Həmbəli olsun, istərsə də Əhl-i Sünnəti təmsil edən sələflər olsun. Əslində, ümumi olaraq hamıya aid edilən, şamil edilən bir nəsihətdir. Lakin biz nəsihətimizi xüsusiləşdiririk. Bu, əsas olaraq onlara yönəldirik bu nəsihətimizi Yeni Həmbəlilərin izləyicilərinə, amma özlüyündə hamını özündə əhatə edir. Biz bir nəsihət edəcəyik, biz bir şey haqqında danışacağıq və bundan sonra həqiqətən də Sələf-i Salihin etiqadını daşıyan insanlara, rəddiyə verən həmin bu Yeni Həmbəliyə qulaq asmaq olarmı, onu dinləmək olarmı, elmi yöndən ondan faydalar götürmək olarmı, bunun qərarını artıq siz verəcəksiniz. Ona görə də nəsihət edərək deyirik ki, elmi yöndən sənin faydalandığın kəs, fərq etməzsən kim olursansa ol, istər Maturidi ol, istər Əşəri ol, istər Yeni Həmbəli ol, Sələfi ol, fərq etməz. Elmi yöndən bəhrələndiyin kəsdə 3 dənə özəllik olmalıdır ki, sən ondan elm götürəsən, ki, haqq eləsin ki, sən o adama qulaq asasan, onun kitablarını oxuyasan, onun məqalələrini oxuyasan, onun dərslərinə qulaq asasan. Əgər bu sifətlərdən hansısa biri həmən şəxsdə olmazsa, hətta biri belə olmazsa, həmən kəsdən elm almağın qətiyyən icazəli deyil. Hansı da o sifətlər? Ən birinci, elm aldığın, bəhrələndiyin kəs, istər böyük bir elm tələbəsi olsun, dəvətçi olsun, kim olur olsun, sən əmin olmalısan ki, həqiqətən də o kəs elmlidir. Sual yarana bilər. Avam birisi, həmin o dəvətçinin və yaxud o tələbənin və yaxud o elm adamının elmli olduğu necə təyin edə bilər? Axı bu adam avamdır. Avam bunu necə təyin edə bilər? Bunun yolu 2 dənədir. 2 yoldan biri ilə bunu təyin etmək olur. Həmin o dəvətçinin və yaxud elm tələbəsinin elm aldığı ustazlarına, müəllimlərinə baxırsan. Həqiqətən də o müəllimlər məruf insanlardırsa, öz elmi ilə, imaməti ilə, sadiqliyi ilə, təqvası ilə bilinmiş kəslərdirsə, təxmin edəmək olur ki, deməli, bu insanın da elmi var. Və yaxud da ki, həmin o tələbə və yaxud böyük dəvətçi danışdığı zaman böyük adamlara isnad eləyirsə, Abu Hanifədən onun əshabından, Məlik onun əshabından, Əhməd Şafi onun əshabından, böyüklərə isnad edib böyüklərdən dəlil gətirirsə, o zaman özü də balaca olduğu halda böyüyür. Artıq özünün də, onun da elmli olduğu bilinir. Bu birinci. İkinci özəllik, hansı ki, elm yöndən bəhrələndiyin insanda bu olmalıdır. İkincisi odur ki, sən onun əmin birisi olduğuna inanmalısan. Etibarlı birisi olduğundan əmin olmalısan. Etibarlı birisi olmasından əmin olmalısan. Belə yox ki, yəni onun sənə gətirə biləcəyi fiqhi məsələlər və yaxud etiqadi məsələlər müdaxilə etməyindən əmin olmalısan. İnanmalısan ki, həqiqətən bu nəyi ərz eləyirsə, istər fiqhi məsələlər olsun, istər etiqadi məsələlər olsun, heç vaxt ona müdaxilə etməz. Allahdan qorxan birisidir. Məsələləri olduğu kimi gətirər. Nəyəsə əlavə etmədən və nəyəsə əskiltmədən. Bu yöndən ondan əmin olmalısan. Bu 2. Üçüncüsü, onun isnad etdiyi, elmi yöndən isnad etdiyi mənbədən arxeyn olmalısan. Onun mənbəsinə etibar edəməlisən. Yəni, belə yox ki, adam gecə geçsin, Xomeynin fətvasını oxusun, səhər də gəlsin onu, İmam Əhmədin adından, İmam Əhmədin rəyidir deyə insanlara onu təqdim eləsin. Xeyr. Deməli, üçüncü nə oldu?
Üçüncü oldu ki, onun isnad etdiyi mənbədən sən arxein olmalısan, əmin olmalısan. Bu üç sifətdən hansından, bu üç sifət elmi yöndən bəhrələndiyin insanda olmalıdır. Bu üç sifətdən hansındansa biri həmin kəsdə olmazsa, ondan elm almağın olmaz. Yaxşı, indi gəlin baxaq, görək. Bizim bu yeni Həmbəlidə bu sifətlər özünü əks elətdirirmi? Bu sifətlər heç olmasa biri bu adamda varmı? Bunu test etmək üçün yəni sizə onun bir videosunu göstərəcəm, bir çıxışını göstərəcəm. Bundan sonra siz onun hansı elmi əmanətə yiyələndiyinə şahid olacaqsınız. Ki, biləcəksiniz ki, bu insan həqiqətən də hansı elmi əmanətə sahibdir. İndi sizə göstərəcəyim videoda həmin bu şəxs, Yeni Həmbəli, İmam Əhməd Rahiməhullah Teala'dan bir nəql oxuyur və elə düşünür ki, bu nəql dəlildir ki, yəni İmam Əhməd Rahiməhullah Teala bu nəqildə xəbəri sifətlərin mütəşabihdən olduğunu deyir. Bu belə düşünür. Və ilk öncə nəqli necə oxuduğuna qulaq asaq, nəqli oxuduqdan sonra nəql haqqında nələr dediyinə, yəni ümumiyyətlə bu videosuna qulaq asaq, sonra videosu haqqında, o videonun arxasında hansı sirlər dayanır, onları görəcəksiniz. أحمد بن حنبل buyurur. ونصفه كما وصف نفسه ولا نتعدى ذلك. نؤمن بالقرآن كله محكمه ومتشابهه ولا نزيل عنه صفة من صفاته لشناعة şuniat. Uca Allahı onun özünü vəsf etdiyi kimi vəsf edirik. Və bu şeylərin önünə keçmirik. Yəni Allah Taala'nın Quran-ı Kərimdə və Peyğəmbər sallallahu əleyhi və səlləm dili ilə vəsf etdiyi şeylərin önünə keçmirik. Biz Quranın hamısına, möhkəminə də, mütəşabihinə də iman gətiririk. Fikir verin. Deyir ki, biz Quranın, İmam Əhməd Rahiməhullah deyir ki, Quranın hamısına iman edirik. Möhkəminə də və mütəşabihinə də. Qur'anın möhkəminə və mütəşabihinə. Davam edirik, baxın görün nə deyir. Və yaramaz təəssürat yaranacağından dolayı ondan hansı bir sifəti inkar etmirik. Əhməd ibn Həmbəl açıq aydın burada nə edir? Quran-ı Kərimi iki qismə bölür. Mütəşabih və möhkəm. Bəli. Əhməd ibn Həmbəl Quranı iki qismə böldü. Quran ayələrini. Mütəşabih və möhkəmə. Zaten bunu da Allah Subhanahu wa Taala Əl-İmran surəsi 7-ci ayəsində bildirib. Qulaq asaq. Möhkəm nədir? Mənası açıq aydın. Başqa bir məna ehtiva etməyən şeylər və həmçinin mütəşabih nədir? Mənası qapalı olan. Hansı ki elə deyil. Biz bundan qabaq qeydədiyimizdə möhkəm nədir, mütəşabih nədir izah etdik və bildirdik ki, möhkəm heç də bu Yeni Həmbəlin dediyi kimi deyil. Yəni mənası tam qapalı. Tam qapalı olan şeylərdir. İmam Əhmədin rahimehullah sifətləri möhkəm və mütəşabihliyə ayırması. Deməli bu adam bu nəqli oxuyarkən nə edir əziz qardaşlar? Nəqli də özünüz görürsünüz ki, öz oxuduğu da açıq aydın şəkildə ortadadır ki, İmam Əhməd Rahiməhullah Teala bu kəlamında demir xəbəri sifətlər mütəşabihdəndir. Deyir, Quranın hamısına iman edirik. Mütəşabihinə də, möhkəminə də. Və bu insan da bunu olduğu kimi dəqiq şəkildə oxuyur. Sonra öz ağlınca, öz mənhəcinə və əqidəsinə aid olan bəzi şeylər danışır və o danışma əsnasında isə axırda fikir verin nə dedi? Necə ki İmam Əhmədin də sifətləri möhkəmə və mütəşabihə bölməsi kimi danışdığı əsnada bu kəlamını araya salır. Artıq qulaq asan insanda nə formalaşır? İşin əslindən, astarından xəbər olmayan insanda formalaşa nə olur ki? Aha, demək ki bundan qabaq İmam Əhmədin oxuduğu kəlamında sən demə İmam Əhməd Rahiməhullah Teala sifətləri, xəbəri sifətləri mütəşabihdən sayıb. O isə videonu verin arxaya. Yenidən qulaq asın nəqlə. Nəqildə İmam Əhməd Rahiməhullah Teala o sözü demir. Yaxşı, bu nəqil harda gəlib? Bu rivayət harda keçir? Bu nəqli indi mən sizə göstərəcəm, oxuyacam və bu insanın nəinki saxtakar, bu insanın mahir bir saxtakar olduğunu siz görəcəksiniz. Bu insanın mahir bir adi saxtakar yox, mahir bir saxtakar olduğunu sizə göstərəcəm. Bunu görəcəksiniz. Çünki bu cür davranış, kəlamı oxumaq, fikir verin İmam Əhmədin sözünü oxuduqdan sonra dərhal demir ki,
İmam Əhməd burada sifətləri iki qismə böldü. Mütəşabihə və muhkəmə. Xəbəri sifətləri mütəşabihdən saydı. Kəlamı oxuduqdan sonra öz ağlınca bəzi şeylər danışır. Ondan sonra deyir ki, İmam Əhməd sifətləri iki hissəyə böldü. Muhkəmə və mütəşabihə. Bu da bunun mahir bir saxtakar olduğunu göstərir. Bu kəlam harda keçib? İmam Əhmədin bu kəlamı əslində nəyə dəlalət eləyir? Və bu necə oxuyub və oxuyarkən hansı saxtakarlığa, hansı elmi xəyanətə, elmi saxtakarlığa yol verib, bunun hamısını bir yerdə müşahidə edəcəyik. Bu, Yeni Həmbəlinin isnad etdiyi, gətirdiyi İmam Əhməddən bu nəqil. İmam İbn Battah rahimehullahın Əl-İbanətül Kubra kitabında 2-ci cilddə 571 və 572-ci səhifələrdədir. Şeyx Adil Həmdən rahimehullahın, həfizehullahın təliqat və təhqiqi ilə olan İbanətül Kubra 2-ci cild 571-572-ci. Ekranda gördüyünüz nəqil həmin o nəqildir. Deməli, bu qırmızı ilə işarələdiyim yer, hansı ki siz bunu görürsünüz, qırmızı ilə işarələdiyim yerlər həmin bu şəxsin, bu Yeni Həmbəlinin oxumadığı yerlərdir. Göy rəngdə işarələdiyim yer isə bunun oxuduğu yerdir. Hətta fikir verin, görün hardan başlayır. Başladığı yer əvvəlin əlaqəsi var. Mövzunun ortasından oxumağa başlayır. Bu göy rənglə işarələdiyim yerə fikir verin. Gəlir harda qutarır? Və la nuzilu ma vasafa bihi nəfsəhu. Burada saxlayır. Cümləni yarımçıq qoyur. Bu cümləni açıq, aydın şəkildə yarımçıq qoymaqda fikir verin. Diqqət edin, ərəb dili bilənlər diqqətdən fikir versin. Bu burada cümləni fikir verin. Cümlə bitmir. Və la nuzilu ma vasafa bihi nəfsəhu. Cümlə davam eləyir. Cümləni bitirir. Yarımçıq qoyur. Bu açıq aydın elmi xəyanətdir. Bu açıq aydın saxtakarlıqdır. Bəzi sual verə bilər. Deyə bilər ki, nə problem var ki, danışdığı mövzu ilə əlaqəli nəqlin içərisindən lazım olan yeri götürüb nəql edib. Bu cür şəkildə ayələr də nəql edirik, dəlil olaraq gətiririk. Bu cür şəkildə hədislər də gətiririk. Elm əhlinin kəlamını gətiririk. Bu cür deyil. Heç də əsla bu cür deyil. Bu açıq aydın nədir? Elmi xəyanətdir və açıq aydın mahircəsinə edilmiş bir saxtakarlıqdır. Nəql baxın görün nə boydadır. Və nəql hamısı bir fikir üzərindədir. İndi biz bu nəqli oxuyacağıq. Baxın görün bu Yeni Həmbəli niyə bu cür elmi xəyanətə yol verib? Niyə bu cür saxtakarlıq edib? Niyə əvvəlini oxumayıb? Niyə axırını oxumayıb? Və biz bu nəqli oxusaq nəyə şahid olacağıq? Nə görəcəyik? Nə kimi dəlil verəcək bizə? Bu nəqli öncədən deyim, başdan ayağa oxuyacağıq. Görəcəyik ki, həqiqətən də İmam Əhməd rahimehullah təvhid inancında olmayıb. O təvhid etiqadına dəvət etməyib. Və İmam Əhmədin elə buradakı kəlamı təvhidi kökündən məhv eləyir, batil edir və təvhid deyə bir şey əslən yoxdur. Bu nə İmam Əhmədə, nə də ki onun yolunu davam etdirən əshabına, tələbələrinə aid bir şey deyildir. İndi nəqli tam şəkildə oxuyuruq. Deməli, adı keçən kitabda qeyd etdiyim cild və qeyd etdiyim səhifələrdə. Həmbəl ibn İshaq dedi. Bu rivayət Həmbəl ibn İshaqdan gəlir. İmam Əhməd rahimehullah əmisi oğlu. Həmçində tələbəsidir. İbn Battah rahimehullah öz isnadı ilə ondan rivayət edir. Həmbəl ibn İshaq dedi. Mən Əbu Abdullahı, yəni İmam Əhmədi rahimehullah təaləni belə buyurarkən eşitdim. Biz Allahı özünü necə vəsf edibsə, elə də vəsf edirik. Onun özünü vəsf etdiyi sifətləri ilə ona ibadət edirik. Bu bundan öncəki dediyim rəddiyələrdə də bu məsələni biz qeyd etdik. Uca Allahın sifətləri ilə biz ona ibadət edirik. Xüsusən də xəbəri sifətləri ilə. Əgər xəbəri sifətlərin mənaları qapalısa, onlar necə Allah ibadət etmək olar? Allah subhanahu wa ta'ala buyurur. Ər-Rahmanu aləl arş istəva. Rahman ərşə istəva etdi. Uca Allahın xəbər verdiyi, özünü vəsf etdiyi o feillə biz Allaha ibadət edirik. Burada bizim Allaha ibadət etməyimizin yönü nədir? Allah subhanahu wa ta'ala burada öz əzəmətini, öz qüdrətini, öz gücünü göstərir.
Çünki biz digər naslardan bilirik ki, ərş ən əzəmətli məxluqdur. Ən böyük məxluqdur. Bu aləmi bürüyüb. Bu aləmi əhatə eləyib. Bu aləm onun yanında zərrə qədərdir. Bu aləmdə ondan nəhəng, qüdrətli, qüvvətli bir məxluq yoxdur. Uca Allah da bildirir ki, Ər-Rahmanu alə ərş istəva, Rahman ərşə istiva etdi. Bu ayəsi ilə bizə bildirir ki, mənim əzəmətim, qüdrətim, qüvvətim o qədər böyük, o qədər əzəmətlidir ki, mən bu cür böyük, nəhəng məxluqun da hətta belə fövqündəyəm. Burada biz Allah subhanahu ta'ala əzəmətini görürük. Əgər istivanın da mənası qapalıdırsa, yalnız Allah bilirsə onu, o zaman bu bizim imanımıza necə təsirləyə bilər? Bu sifət ilə, Allahın özü haqqında xəbər verdiyi o vəsfi ilə, o feili ilə bizim imanımız necə arta bilər? Məsələ buna görə İmam Əhməd deyir ki, onun özünü vəsf etdiyi sifətləri ilə ona ibadət edirik. Biz nəqlin hamısını oxuyuruq ha. Başdan ayağa oxuyacaq nəqlin hamısını. Yəni bu yeni həmbəli kimi oradan iki abzas deyil. O sifətlərini İmam Əhməd deyir ki, uca Allah sifətlərini icmalı şəkildə bəyan etmişdir. Biz Qur'andan və hədisdən kənara çıxmırıq. Qur'an və sünnət nə dedi onu edirik. Allah necə buyurubsa elə deyirik. Özünü necə vəsf edibsə elə vəsf edirik. Və bundan o tərəfə də keçmirik. Kitab və sünnət nədir odur? Biz Qur'ana bütövlüklə həm mühkəm, həm də mütəşabih ayələri ilə iman gətiririk. Fikir verin. Demir xəbəri sifətlər və ya sifətlər mütəşabihdəndir. O cür demir Muhammed. Fikir verin. Biz Qur'ana bütövlüklə həm mühkəm, həm də mütəşabih ayələri ilə iman gətiririk. Kimi isə çirkin ittihamları üzündən uca Allahdan hər hansı bir sifəti uzaqlaşdırmırıq, aradan qaldırmırıq. Bu biz nə deməkdir? Sən ki, Allah əli var, gözü var, üzü var dedikdə, kəlam əhli və ya onların mislində olan bu yeni həmbəllər min cür ağıl məhsullarına dayanıb, lazımlar çıxardıb sənə deyirlər ki, əgər deyirsən ki, Allah istiva edir, onda belədir, əl deyirsənsə, onda belədir, göz deyirsənsə, onda belədir və etirazlar çıxardıb səni Allahın xəbəri ilə səni ziddiyyətə qoymaq istəyirlər. İmam Əhməd də deyir ki, kiminsə çirkin ittihamları, yəni siz nə ittihamlar edirsiniz, edin. Bizi nə ittihamlar eləyirlərsə eləsinlər, biz kitabın və sünnətin dediyini deyəcəyik. Ona görə Rahiməhullah deyir ki, kiminsə çirkin ittihamları üzündən uca Allahdan hər hansı bir sifəti uzaqlaşdırmaya, sən nə deyirsən deyil, mən Allahın dediyini deyəcəm. Təcsim sayırsan, təşbih sayırsan, nə sayırsan say, özün bilərsən. Bunu demək istəyir Rahiməhullah Teala. Sonra görün nə deyir? İmam Əhməd sözünə davam edərək buyurur. Allahın özünü vəsf etdiyi kəlam, burası olduqca mühümdür. Olduqca mühümdür. Artıq yeni həmbəli hansı hissələri oxumuşsa, oraları keçdik. Bundan o tərəfə, yəni əvvəldən oxumamışdı. Ortadan təxmin 2 abzas, bundan qabaqki şəkildə də gördünüz. Buyurur İmam Əhməd, Allahın özünü vəsf etdiyi kəlam, nuzul, qiyamət günü bəndəsi ilə xəlvətdə olub onu öz himayəsi altına alması kimi sifətləri, vəsfləri ondan uzaqlaşdırmırıq. Bütün bunlar Allahın axirətdə görüləcəyinə dəlalət edir. Subhanallah. Bu kəlam onu göstərir ki, təfvid deyə bir şey yoxdur. Vəsfətlər qapalı deyil. Fikir verin. Allah subhanahu wa ta'ala danışmasını, qiyamət günü qulu Allah özünə yaxınlaşdırıb, o ilə xəlvətdə qalıb, onu hesaba çəkməsini, qiyamət günü nuzul edib, qullarını hesaba çəkməsini, İmam Əhməd deyir ki, bunlar hamısı dəlildir ki, Allah subhanahu wa ta'ala qiyamət günü görüləcək nuzulu, danışmasını və qulunu xəlvətdə hesaba çəkməsini, qiyamət günü görülməsinə dəlil gətirir. Belə təfvidçi ola bilərmi? Belə təfvid etiqadı ola bilərmi? İmam Əhməd deyil Allahın kəlamını, danışmasını, qulu ilə danışmasını xəlvətdə, nuzul etməsini, deyil bunları ispat etmək, bu özəlliklərin, sifətlərin lazımını belə ispat edir. Deyir ki, bunlar dəlildir ki, Allahın nuzul etməsi, qulu ilə danışması, xəlvətdə onu hesaba çəkməsi, dəlildir ki, Allah görüləcək. Bu bütün təfvid nəzəriyyəsini puç edir. Bütün təfvidçilərin etiqadını batıl edir. Və onların İmam Əhmədə mənsubiyyətinin zuran və buhtənən, yalandan olduğunu göstərir. Buyurur, bir də təkrarlayalım. Allah özünü vəsf etdiyi kəlam, nuzul, nazil olması, qiyamət günü bəndəsi ilə xəlvətdə olub, onu himayə altına alması kimi, imtihan etməsi kimi, vəsfləri, özəllikləri, sifətləri
bunları Allahdan uzaqlaşdırmırıq. Bütün bunlar Allahın axirətdə görüləcəyinə dəlalət edir. Bu mövzuda, baxın görürsünüz nə deyir. Bu mövzuda sifətlərə bir hədd qoymuruq. Bir hədd qoymaq bidətdir. Yəni o sifətin müəyyən bir formasının, müəyyən bir ölçüsünü demirik. Əsas olan Allahın hökmünə təslim olmaqdır. Allah danışandır, biləndir, bağışlayandır, qeybi və aşkarı biləndir. Bütün qeybə agahdır. Bunlar Allahın özünü vəsf etdiyi sifətlərdir. Nə inkar edilər, nə də rədd olunar. Uca Allah belə buyurmuşdur. Allah ondan başqa ibadətə layiq haqq məbud yoxdur. Diridir, qayyumdur. Bəzi ayələri zikr edir. Başqa bir ayədə isə belə buyurmuşdur. O məlikdir, pakdır, salamdır, əminamanlıq verəndir, qoruyandır, qüdrətlidir, cəbbardır, ucadır. Digər bir ayədə. Sonra buyurur rahimehullah. Bunlar Allahın adları və sifətləridir. O ərş üzərindədir. Müəyyən bir forma və hədd olmadan, yəni iman edirik. Allah subhanahu wa ta'ala ərşin üzərindədir və zatı iləndir. Amma onun ərşin üzərində müəyyən həddə, formada olmasından danışmırıq. Ayə gətirir. Uca Allah buyurub, sonra ərşin üzərinə istiva etdi. Buyurmuşdu Allah subhanahu wa ta'ala Quran-ı Kərimdə. Necə istədisə, görünədir İmam Əhməd. Necə istədisə, elə də oldu. İstək, qüdrət də hamısı ona məxsusdur. İstədi, ərşə istiva etdi, buyurur İmam Əhməd, rahimehullah ta'ala. Bu da onu göstərir ki, Allah subhanahu wa ta'ala istivası nəyə ilə əlaqəlidir? Onun məşiyyəti ilə əlaqəlidir. İstəyi ilə əlaqəlidir. Çünki fikir verin, bu çox mühüm bir məqamdır. İmam Əhməd Əraf surəsi 54-cü ayəni gətirir. Sonra ərşin üzərinə istiva etdi. Ardınca buyurur ki, İmam Əhməd, necə istədisə elə də oldu. İstədi, ərşin üzərinə istiva etdi. Deməli, Allah subhanahu wa ta'ala'nın istivası İmam Əhmədin dediyinə əsasən nə ilə əlaqəlidir? Onun istəyinə əlaqəlidir. Onun bənzəri heç bir şey yoxdur. Ayələri zikr edir. Allah özünü necə vəsf edibsə, öz sözləri İmam Əhmədin, Allah özünü necə vəsf edibsə elədir. Eşidəndir, görəndir. Hədsiz və miqdar olmadan, yəni Allah subhanahu wa ta'ala eşitməsinin bir forması, bir ölçüsü, bir miqdarı yoxdur. Həddi, hüdudu yoxdur. İndi fikir verin. Gəldik mövzunun ən əsas yerinə. Nədir o əsas yeri? İndi biz burada nəyə görəcəyik? Bu yeni həmbəllər, həmçinin əşərilər, həmçinin maturidilər, onlarda təcsim və təşbih qavramı əhl-i sünnətdəki təşbih və təcsim qavramından tam fərqlənir. Onlara görə təşbih və təcsim, bir insanın təşbihə və ya təcsimə düşməsi tam başqa cür ölçülür. İmam Əhmədə görürsə başqa cür ölçülür. Və biz də sələf-i salih yolundayıq. Elhamdülillah. Allah da buna şahiddir. Və biz də bacardığımız qədər bunun üzərində yaşayırıq və inşallah da ki, Allahdan istəyirik ki, bizi bunun üzərində öldürsün, canımızı alsın. Sələf-i salihə görə təşbih və təcsim necə olur? Allahın sifətini, özəlliklərini, vəsiflərini məxluqatın sifətini, özəlliyinə bərabər tutmaqdır. Demək ki, Allahın əli məxluqatın əli kimi. Təşbih budur. Təşbih o deyil ki, Allah özünü Quran-ı Kərimdə necə vəsf edibsə, sən də o cür vəsf edəsən, sonra təşbihə düşəsən. Necə ki, bu təşbih qavramı Maturidi, Əşari və yeni həmbəlilərdədir. İndi baxın, nəqlin axırını gəldik çatdıq. Baxın, görün, nəqlin sonunda İmam Əhməd nədir? Və nəqlin sonu bizə İmam Əhməddəki təşbih və təcsim qavramını, anlamını bizə göstərir ki, İmam Əhmədə görə insan necə ola bilər ki, müşəbbihə olsun, mücəssimə olsun. Diqqət edin. Sonra Həmbəl dedi, İmam Əhmədin əmsi oğlu, Həmbəl ibn İshaq, hansı ki, o rivayət edir bunu. Sonra Həmbəl dedi, mən Əbu Abdullahdan soruşdum, bəs müşəbbihələr kimdir? Onlar nə deyirlər? Onların etiqadı nədir? İmam Əhməd dedi, onlar Allahın görməsini, onlar belə deyirlər. Onlar belə deyirlər, İmam Əhməd deyir. Müşəbbihələr kimlərdir? Müşəbbihələr o kəslərdir ki, onlar deyirlər ki, Allahın görməsi mənim görməm kimidir. Əli mənim əlim kimidir. Qədəmi mənim qədəmim kimidir. Onlar belə deyirlər. Bax, bu İmam Əhməddəki təşbih və təcsim qavramı budur. İndi baxın, görün, İmam Əhməddəki təşbih və təcsim nəzəriyyəsi bugünkü Əş'ari, Maturidi və xüsusən yeni həmbəllərdə var, yoxsa yoxdur? Yeni həmbəllərə görə təşbih və təcsim nədir? Desən ki, Allahın əli var, xasından tutmuş avamına kimi bir məna şəkildə hamısı sən nə deyirlər? Əl kəlməsi ağzında bitməmiş belə, desən ki, Allahın əli var deyən kimi deyirlər ki, əl nədir? Əl orqandır. Əl-cərihədir. Hamısı da əzbərliyib bu sözü. Əl-cərihədir. Əl-cərihədir. Belə deyirlər.
Amma İmam Əhmədə görə isə təşbih nədir? Təcsim nədir? Xaliqi məxluqata necə oxşatmaq olur? Desən ki, mənim əlim Allahın əli kimidir. Mənim görməm Allahın görməsi kimidir. Qədəmim Allahın qədəmi kimidir. İmam Əhməd onu deyir. Həmbəli İshaq ondan soruşur. Müşəbbihələr kimdir? Xaliqi məxluqata oxşadır. Onların etiqadı nədir? Onlar etiqadı odur ki, onlar deyirlər ki, Allahın görməsi mənim görməm kimidir. Əli mənim əlim kimidir. Qədəm mənim qədəmim kimidir. Sonra İmam Əhməd da buyurur. Deyir ki, belə deyənlər Allahı məxluqata bənzətmiş olurlar. Amma bu cür təşbih bu cür olur. Təşbih bu cür olur. Təcsim bu cür olur. İnsan belə deyəndə müşəbbihə və mücəssim olur. İnsan dedikdə ki, Allahın dediyi kimi dedikdə, təşbih və təcsim etmədən dedikdə, tenzih etdikdə müşəbbihə olmur. Deyir İmam Əhməd. Belə deyənlər Allahı məxluqata bənzətmiş olurlar. Bu isə çox pis bir sözdür. Mən bu mövzuda bu cür danışmağı sevmirəm. Allahın adları və sifətləri məxluq deyildir. Azğınlıq, tərəddüd və şübhədən Allaha sığınırıq. Şübhəsiz ki, o hər şeyə qadirdir. Və bu bir nəsihət idi yeni həmbəllərin izləyicilərinə. Biz bilirik ki, onları nəinki yeni həmbəllər, həmçinin maturidir, əşərlər də izləyir onları. Bu bir nəsihət idi. Bu açıq aydın elmi xəyanətdir. Bu açıq aydın saxtakarlıqdır. Bunun başqa tərəfi yoxdur. Və hətta bu nəqil özü kifayət edir ki, ümumiyyətlə bu kimi insanlara heç rəddiyə belə verilməsin. Onlar haqqında danışıb, onlara vaxt sərf etmək heç haqq eləmirlər belə. Sadəcə qardaşlar xahiş edirlər ki, həqiqətən də bəzi ortada məsələlər var ki, onların bilinməsi yaxşıdır. Əslində isə bu cür elmi saxtakarlığa, xəyanətə yol verən insanlara vaxt sərf eləməyə qətiyyən dəyməz. Biz bunu göstərdik, isbat etdik. Gerisi qalıb sizə. O insandan bunu tələb edəsiniz, etməyəsiniz, ardınca gedəcəksiniz, getməyəcəksiniz. Qərar qalıb sizə. Həqiqətən də ağıl sahibləri üçün bu kifayət edir. Doğrusunu Allah bilir. Elhamdülillahi Rabbil alemin.